Bismillahirrahmanirrahim. Assalamu alaykum wa rahmatullah. Bu gün bir izləyicimiz mənə belə bir sual verib. Meditasiya etmək günahdır? Bu sual məni həm üzdü, həm də bir tərəfdən sevindirdi. Məni üzən tərəfi o idi ki, görüm müsəlmanlar ümummət nə hala qalıb ki, öz dəyərini rahatlaşdırmaqdan ötürü belə üsullara büsb tuturlar. Hansı ki, bunun heç kökü, mənbai də bəlli deyil. Bəziləri deyir bu budizm ilə əlaqəlidir, dinlə əlaqəlidir və s. bəziləri deyir Bunun heç bir dinlə əlaqəsi yoxdur vəsələr. Əsas odur ki, məqsəd rahatlaşmaqdır. Meditasiya deyəndə də müxtəsr olaraq nə nəzər tutulur? İnsan ya bardaş vuraraq və ya bir stulun üstündə və ya başqa bir əşyanın üzərində oturaraq tərpəmədən özünü rahatladır. Beyninin fikrini təmizləyir. Artıq düşüncələrdən hamısından təmizləyir və beləcə rahatlayır. Meditasiya deyəndə müxtəsr olaraq bu nəzər tutulur. Məni sevindirən tərəf isə o idi ki, Allah həm də olsun. Uca Allahın bizlərə vacib etdiyi İslam dinində bu meditasiya və yaxud da ki, yoqa və s. digər o e, bu gün üslublar ki var, orada əldə edilmək istəyən məqsədlər hamısı İslam dinində kamil və qüsursuz bir şəkildə var. Bunlardan birini sadəcə misal çəkəcəm. Bu da namazdır. Hansı ki Allah subhanahu wa taala müsəlmanlara gündə 5 vaxt namaz qılmağı fərz buyurub. Gündə 5 vaxt müsəlmanlar üzərinə vacibdir ki namaz qılsınlar. Süb namazı, günorta namazı, əsr namazı, məğrib namazı və işa namazı. Gəlin bu namazların vaxtlarına fikir verək. 1-ci namaz günə başlanmadan vaxtdır. Süb çağıdır. Adı da elə Süb namazıdır. Bu namazın vaxtı gün çıxmazdan Bir neçə saat əvvəl başlayır və gün çıxan vaxtda artıq Süb namazının vaxtı bitir. Və bu vaxt bütün canlıların, insanlarla bərabər digər canlıların da günə başladıqları bir vaxtdır. Buna sübut olaraq həmin vaxtda Süb namazının vaxtında quşların sanki yeni günə başlamaqdan ötürü bayram edərək cəh-cəh vurmalarını sübut olaraq gətirmək olar. Əgər bir meşəlik ərazisindəsinizsə və ya hətta quşların olduğu bir ərazisindəsinizsə, mütləq orada həmin quşlar cəhcəh -cəh vuracaq. Günün digər vaxtlarına nisbətdə həmin vaxtı onlar sanki bir sevinç hissi ilə cıqıldaşırlar, oxuyurlar. Baxın, bu Sük namazının vaxtıdır. Müslümanlar bu vaxt nə edirlər? Müslümanlar bu vaxtı yatmırlar. Müslümanlar bu vaxtı yuxudan dururlar. Əllərini, üzlərini, ayaqlarını yuyurlar su ilə təmizlənirlər. Daha sonra isə namazlarını qılırlar. Sonra gün çıxana qədər Quran oxuyurlar, zikr eləyirlər və s. bu cür ibadətlərlə məşğuludurlar. İndi mən sizə sual verirəm. Gününə bu cür başlayan bir insan. Səhər tezdən durdu, əlini, üzünü, ayağını yudu. Gözəl bir şəkildə Rəbbinin qarşısında durdu, namazını qıldı. Daha sonra zikir etdi, Quran oxudu və s. bu cür gününə başladı. Bu insandan rahat insan ola bilər? Bunun halı necə olar? Əlbəttə ki, tələb olunan, istənilən ən gözəl hal bu cür insanda artıq mövcud olar. Daha sonra zöhr namazının, günorta namazının vaxtına baxaq. O ki, gün gəlir, ortaya çatır, zinitə çatır, daha sonra meyl eləyir, batmağa doğru. Bu zaman günorta namazının vaxtıdır. Artıq bu vaxta qədər insanlar dünya işləri ilə, gündəlik işlərlə məşğul olurlar və yorulurlar. Müəyyən bir stress, gərginlik yaranır onlarda. Baxın, bu zaman Məhəmməd nə edir? Yenə əlini, üzünü, ayağını yuyur. Bu cəhətdən birinci fiziki olaraq rahatdırır. Daha sonra isə namaza durur, Rəbb ilə əlaqə qurur, Rəbbini zikr edir, rüku edir, səcdə edir, yenə də rahatdır və günün ikinci yarısına artıq yeni bir enerji ilə başlayır. Gərginliyi, yorğunluğu vəsaitə və stresi atır. Daha sonra artıq axşama doğru meylləndikdə əsr namazının vaxtı gəlir. Onda da artıq günün sonuna doğrudur, axşama meyllənir. Bu zaman yenə müsəlman Rəbbi ilə əlaqə qurur, əsr namazını qılar və axşama hazırlaşır. Üstündən bir az da vaxt keçəndən sonra, bir neçə vaxt keçəndən sonra artıq günəş batır. Günəş batan zaman bu artıq günün sonudur. Və bu zaman axşam namazının vaxtı girir. Axşam namazı vaxtı da yenə də günün artıq sonu. Başlanğıcında nə etmişdiksə sonunda da müsəlman onu edir. Əlini yuyur, üzünü yuyur, ayaqlarını yuyur. Rahat bir şəkildə namazını qılar. Zikirlərini edir, Rəbbi ilə əlaqəsini qurur və rahatlayır. Sonra bir neçə saatdan sonra İsha namazının, artıq son günün son namazının vaxtı gəlib çatır. Və bu zamanda artıq müsəlman yenə də namazını qılır və ondan sonra gedir yatır, dincəlməyə. Həm mənəvi cəhətdən rahatladır və daha sonra da yatır, günün yorğunluğunu çıxarır. Baxın əziz müsəlmanlar. Bu Allahın müsəlmanlara vacib etdiyi 5 vaxt namazın vaxtlarıdır. Namaz insanı rahatladır. Namaz insanı bütün sıxıntılardan qurtarır. Allah Sübhana və Taala Quran-ı Kərimdə buyurur ki: "Vəstainu bis-sabri vəs-salah." Səbr etməklə və namaz qılmaqla Allahdan yardım diləyin. Baxın, əziz məmurlar, peyğəmbər sallallahu alayhi və sallamın həyatına biz fikir verdikdə görürük ki, Allah hədisi sallallahu alayhi və sallam nə zaman gəlbi sıxlardsa, nə, nə zaman bir az sıxıntıya düşərsə həmen namaza yönələrdi. Namazda rahatlıyardı. Peyğəmbər sallallahu alayhi və sallamın bir məzlini var idi. Adı Bilal idi. Radiyallahu anhu. Bilal vaxtilə kölə idi. Qara dəriləri Həbəşstandan olan bir körə. İslamı qəbul etməklə Allah subhanə və təala onu izzətləndirdi. Və o gözəl səsi ilə Peyğəmbər sallallahu alayhi və sallama məzlin edirdi. Yəni Namaz vaxtlarında əzan və iqamı verirdi. Baxın peyğəmbər sallallahu alayhi və sallam Bilalə nə deyir? Ya Bilal, erihna bis sala. Ey Bilal, bizi namazla rahatlat. Subhanallah. Ey Bilal, bizi namazla rahatlat. Yəni ey Bilal, əzan ver, biz namaz qılaq və rahatlayaq. Peyğəmbər sallallahu alayhi və sallam namaz qıldıqdan sonra rahatlıyırdı. Və səhabələr də həmçinin. Bu Allahın elçisi Məhəmməd sallallahu alayhi və səlləm idi. O namazla rahatlıyırdı. Namazla sıxıntıları aradan gətirdi. Bəs biz bu gün bunu edə bilərikmi? Biz namaz qıldıqda rahatlayırıqmı? Sıxıntılarımız aradan gedirmi? Cavab xeyr. Çünki biz namazı peyğəmbər sallallahu alayhi və səlləmin qıldığı kimi qılmırıq. Onun öyrətdiyi kimi qılmırıq. Tez çaparaq 1-2 dəqiqəyə qılıb Həmen yenə də o bizim üçün gərginlik olan, stress olan, yorğunluq olan işlərimizə qarışır başımız. Namazı isə 1-2 dəqiqə ərzində yola veririk. Namazdan əvvəlki halımızla namazdan sonrakı halımızın arasında bir fərq olmur. Halbuki namaz sənin sıxıntıları varadan qaldırır. Əslində namaz səni təmizləyir. Namazdan əvvəlki halınla namazdan sonrakı halında dəyişiklik olmalıdır. Bizdən tələb olunan həqiqi namaz bax Budur. Sənin əvvəlki halınla sonrakı halında fərq yaradır. Səni rahatladır. Baxın əziz məlumatlar. İnsan namaza durduğu zaman birinci dəstəmaz alır. Birinci dəstəmaz alır, bədənindəki olan maddi olan o problemlərdən, kirlərdən və s. təmizlənir. Daha sonra gəlir namaza durduqda təkbir alır. Allahu əkbər deyərək təkbir alır. Və bu zaman nə eləyir? O bütün dünyadan aralaşır. Yəni hə, əsl budur ki, insan namaza başlayarkən dünyanı unutmalıdır. Dünyanı unutmalıdır və Rəbb ilə baş başa qalmalıdır. Rəbbini görür mücəssəsinə ibadət etməməlidir. Sən Rəbbini görməsən də o səni görür. Özünü Rəbbinin qarşısında hiss etməli və xushu ilə namazını qılmalıdır. Və bu zaman onun beyni də təmizlənəcək, gəl, bir də təmizlənəcək, mənəviyyatı da paklaşacaq. Bax bu Həqiqi namaz insandan tələb olunan, Allahın əmr etdiyi, gündə 5 vaxt qılınması, müsəlmanlara əmr etdiyi namaz budur. Hansı ki, o səni bütün pisliklərdən təmizləyir. Necə ki, Allah Subhanə və Taala Quranda buyurur ki, "İnəssalata tenəha anil fəhşā'i wal münkar." Həqiqətən namaz pis və yaramaz işlərdən, çirkin və yaramaz işlərdən çəkindirir. Əgər səni namaz pis və yaramaz işlərdən çəkindirmirsə, deməli sənin tələb olunan namazı qılmırsan. Baxın Əzim cəmAanlar, həmin o sual ki, verən vaahidə bu gün deyirdi ki, meditasiya etmək günahdımı? Bu meditasiyaya bilirsiniz nə qədər vaxt ayırırlar? Ən azı 10-15 dəqiqə. 10 dəqiqə, 15 dəqiqə, yarım saat. Subhanallah. Biz namazlarımızı neçə dəqiqə qılırıq? Adam səhər durur, oturur, yarım saatcə rahatdasın. Və sonra durub güyə ki, rahatdır. Bəs biz? Biz namazı 2 dəqiqəyə, 2 dəqiqəyə, 1 dəqiqəyə ola veririk. Bəs biz namazı 10 dəqiqə ərzində rükusunu, qiyamını, səcdəsini xuşulu bir şəkildə Allah rəsulunun sallallahu alayhi və salləmin öyrətdiyi bir şəkildə yerinə yettsək, necə rahat olarıq? Necə gözəl olarıq? Elə deyilmi? Uca Allahdan diləyirəm ki, bizləri namazı dost doğru bir şəkildə qılanlardan etsin. Əgər biz uca Allahın bizlərə əmr etdiyi namazı dost doğru bir şəkildə, peyğəmbər sallallahu alayhi və salləmin öyrətdiyi bir şəkildə qılsaq, bizdə heç bir boşluq qalmaz. Bizim mənəviyyatımızda artıq meditasiyaya, yoqaya ehtiyac duyulmaz. Bizim fikirlərimiz də tənzimlənər, qəlbimiz də, mənəviyyatımız da, Allahla olan bağlılığımız da yoluna düşər. Sizi əmin edirəm ki, əgər o meditasiya ilə, yoqa ilə vəs-ərlə məşğul olan insanlar ki var, məqsədləri nədir? Rahatlamaq. Onlar peyğəmbər sallallahu alayhi və salləmin qıldığı 2cə rükət namazı qılsaydılar, Onda olan rahatlığı dadsaydılar, namazı başlarının tacı edərdilər və heç vaxt namazdan ayrılmazdılar. Uca Allahdan diləyirəm ki, bizləri həqiqi namaz əhlindən etsin. Peyğəmbər sallallahu alayhi və salləmin öyrətdiyi kimi namaz qılmağı bizlərə vəfə qetsin. Və subhanakallohumma wabihamdik və əşhadu an la ilaha illa əntə, astəğfiruka və töbə ilə.